Bismillahirrahmanirrahim. Hər kəs salamlayıram. Qərb fəlsəfəsi tarixi söhbətlərimizi orta əsrlər fəlsəfi cərəyanları ilə davam edirik və dedik ki, biz keçən söhbətlərimizdə orta əsrlər çox ciddi təbii ki, tarixi kəsikdən ibarətdir. Və bu tarixi cərəyanlar və orta əsrlər fəlsəfi cərəyanlar sonradan tarixdə böyük təsirə malik olub və xüsusilə orta əsrlərdə məsihilik dünyası məsihi təlimlərini fəlsəfi düşüncələrlə əsaslandırır və tənqidçilər qarşısında müdafiə xarakteri daşıyan cərəyanlar da əsasında və bu cərəyanın erkən vaxtları kilsə ataları ilə başlayır və fəlsəfi cərəyanla davam etməkdədir İskəndəriyyə hövzəsi ilə və İskəndəriyyədən sonra yaranan filosoflar demək olar ki, məsihilik dünyasını həm fəlsəfi kontekstdə işıqlandırırlar və həm də məsihiliyin bir növ Məsihi aləmində vahid dini konsepsiya yaradırlar. Və bu vahid dini konsepsiyanın yaranması üçlük nəzəriyyəsindən baş qaldırır. Üçlük nəzəriyyəsindən irəli gəlir. Üçlük nəzəriyyəsi ki, bütün məsihilər tərəfindən məqbul nəzəriyyədir, təfsirdə ixtilafa düşar olur. Və bu ixtilafda üç əsas dəstə iştirak eləyir ki, biri hesab edir, bir dəstə hesab edir ki, kəlmə və İsa Allahın zatının eynisidir, həmən Allahdır. Bəzilər hesab edir ki, ona tabi idi ki, origendir və bəzilər hesab edir məxluqdur ki, Ariusdur. Və keçən dəfə göstərdi Nikea kilsə birinci Nikea məclisində bu nəzəriyyə təsdiqlənir ki, kəlmə Allahın eynisidir və eyni zatlıdır Allahla və heç də məxluq deyil, əzəlidir, qədimdir. Və bu nəzəriyyə Ariusu üstələyir və Arianistləri üstələyir və Ariusu bidət olaraq tarixə göndərir və Məsihiliyin vahid dini konsepsiya olaraq sistemləşməsi bundan sonra İsanın yaradanla eyni zatlıq olmasından ibarət olur. Yəni, İsa və kəlmə yaradanla eyni zatdan ibarətdir. Arius ümumiyyətlə şəxsiyə sonradan Arianistlər olaraq, Arianistlər tarixdə yəni Ariusun davamçıları. Arius İskəndəriyyə də dünyaya gəlib və 256-da dünyaya gəlib, 336-da dünyasını dəyişib ki, Arianistlərin əsas banisidir. Ki, mən keçən dəfə dedim ki, Nikea məclisində nə baş verir? Ki, mən daha təkrar etmirəm, Nikea məclisində baş verənlər haqqında danışdım. Və Nikea məclisinin əsas səbəbkarı Ariusdur ki, əlbəttə o məclisi uduzur və məclisdə rəy götürə bilmir. 220 episkop arasından sadəcə 22 nəfəri Ariusa tərəf olsa da sonradan 2 nəfər, 20 nəfər uzaqlaşır, 2 nəfər sadəcə qalır və Arius o məclisi uduzur və maraqlı da çox qəribə bir vəziyyətdə də elə deyirlər tarixdə ölümü də dünyadan köçməsi də bir qəribə bir vəziyyətdə baş verir və bəzən bunu hətta bir məsələ mənfi olaraq bəzən xristianlığı da tərcümə edirlər ki, yəni bu bir möcüzəvi şəkildə cəza. Məsələn, Ariusa bir cəza olaraq bunu təfsir edirlər ki, bunun cəzasıdır ki, qəribə bir formada, qeyri-məlum şəkildə yəni, dünyasını deyişim. İndi hər halda və bəzilər əlbəttə hesab edirlər ki, zəhərlənib Arius və zəhərlə dünyasını deyişib, yəni zəhərləyiblər və öldürüblər. Hər halda
Və əqidələri də demək olar ki, bizə bəlli oldu ki, ən əsas əqidəsi, Arius'un əqidəsi həmən İsa'nın məxluq olmasıdır. Ki, indi də əlbəttə bəzən bu məsələlər, bu nəzəriyyələr bəzi məsihi cərəyanlarında yenə də mövcuddur ya. Amma çox az təbii ki. Amma hər halda Arius'a bağlıdır bu nəzəriyyə. Amma digər bir cərəyan, yəni Arius'a qarşı olan cərəyan demək olar ki, əsas yer tutur. O cərəyan Kappadokiyalı kilsə ataları cərəyanıdır. Kappadokiya, gəlin belə danışaq, söhbət edək. Kappadokiya yenə də Türkiyədə müəyyən bir coğrafiyadır. Türkiyənin Nevşehir vilayətinə bağlı bir yerdir Kappadokiya. Və müqəddəs üçlük nəzəriyyəsinin, demək olar, üçlük nəzəriyyəsinin təkmilləşməsi və sistemləşməsini məhz Kappadokiyadan olan şəxslər vasitəsilə baş verdiyinə görə bu şəxslərin məcmusuna Kappadokiyalı kilsə ataları deyilir. Yəni, Kappadokiyalı kilsə ataları üçlük nəzəriyyəsinin sistemləşməsində təsirli şəxslər olduğuna görə bu oradan olan kilsə atalarının məcmusuna Kappadokiyalı kilsə ataları deyilir. Məşhurdur, yəni bu cərəyan, Kappadokiya cərəyanı. Kappadokiya cərəyanı və xüsusiləndə, yəni bu cərəyan birbaşa olaraq Arius'a tam əks cərəyandı da, yəni Nikea kilsə məclisinin, necə deyərlər, qazananlar, o məclisi udanlar, o məclisdə çox rəy gətirənlər məcmusudur. Və bu Kappadokiyalı cərəyanı rəsmi xristiyan təlimini sistemləşdirən təbii ki cərəyandır və vahid dini konsepsiyanı meydana gətirirlər həmən birinci Nikea məclisindən sonra və bu cərəyandan sonradır ki patristika dövrü yaranır və patristika dövrünün əsas qayəsi teosentrik bir qayədir, yəni təbiətin Allahla dəyişdirilməsi, bütün məsələlər əgər təbiətlə tərcümə və təfsir olunursa, bundan sonra bütün hadisələr Allahla və göy aləmi ilə belə deyək, məsihlik dünyasında yerdə deyil, təbiətdə deyil, göylə əlaqələndirilir. Baxın, bunların hamısı məsihi dünyasını bizə göstərir, məsihi dünyasının hansı keyfiyyətdə formalaşmasını bizə göstərir. Mən istəyirəm, deyim, bir yana yanaşmamalıyıq, xüsusilə məsihi dünyasını belə deyil ki, elə sıradan görünən tərəfləri deyil. Yəni, çox təməlli və əsaslı fikir təməllərinə qayıdır. Əlbəttə, söhbət ondan getmir. Təməlli və əsaslı fikrə söykənmələri o mənayı deyil ki, tamamilə ya doğrudur, ya doğru və səhv haqqında danışmırıq. Təbii ki, mən işarə elədim. Yəni, Nikea məclisinin aparıcıları və qazananları sadəcə kəmiyyətcə rəy götürdüklərinə görə qazanırlar. Amma əsas nəzəriyyə olaraq hesab dedik ki Arius'un nəzəriyyəsi daha da məqsədə uyğun idi. Amma hər halda amma istəyirəm deyim sistemləşdirilmiş bir formada sistemləşdirilmiş bir konsepsiyalara söykənir hər halda bu cərəyanlar sıradan pərakəndə deyillər. Və bunu göstərirəm ki baxın necə tam çərçivədə addımlamaqdadırlar. Biz eləm kilsə atalarından bəhs edirik və kilsə atalarının özündə müxtəlif cərəyanları mən göstərdim. Baxın, toparlasaq nə baş verir kilsə ataları cərəyanında və kilsə ataları dövründə 1-ci yüzillikdə 6-cı yüzilliyə qədər. Məsihi teologiyası, apologetik cərəyan, İskəndəriyyə cərəyanı, ki, Məsihi fəlsəfəsi cərəyanıdır.
aydındır. Və Kappadokiyalı kilsə ataları və Kappadokiyalı kilsə atalarının nəticəsində patristika dövrü və patristika dövrü nəticəsində teosentrik bir cərəyan, teosentrik bu. Və bu teosentrik dedikdə ki, nəticə etibarilə sonra orta əsrlər də elə bu cürlə canlanır. Yəni orta əsrlər təbiəti göylə, yer aləmini göylə dəyişdirirlər, yer aləmini uzaqlaşdırır və bütün məsələləri göylə və teo və ilahi bir təfsirlərlə təfsir edirlər. Bu axını mən göstərirəm ki, necə olub bu teosentrik axın hansı keyfiyyətdə gəlir məsihilikdə teosentrik bir cərəyanda toparlanır, özünü toplayır və orta əsrləri davam etdirir. Baxın, bu çox ciddi bir axın, çox ciddi bir gəlişimdir ki, hansı formada bu gedişat, hansı keyfiyyətdə irəliləyir. Hər halda, mən Kappadokiyalı kilisə ataları ciddi şəxsiyyətlərdir hər öz sahəsində. Necə deyərlər? Yunan əlbəttə dilli, Yunan dilli sayılırlar bunlar. Yunan dillidirlər. Və birinci şəxs bir neçə 3-4 şəxsiyyət indi mən haqqlarında danışa-danışa bəlli olacaq. 3 şəxsiyyət ya 4 şəxsiyyət ki, onlardan biri Eusebiusdur. Eusebius. Eusebius ən əsas, yəni Kappadokiyalı kilsə atalarından deyildi. Kappadokiyalı kilsə ataları məcmunun adıdır ki, təbii ki, bu məcmunun xasiyyəti həmən vahid dini konsepsiyanın yaranmasıdır və vahid dini konsepsiyanda kəlmə və İsa'nın əzəli və qədim olma nəzəriyyəsinin əsasının qoyulmasıdır. Və birinci şəxsiyyət Eusebusdur ki, Kayserli Eusebus da Qeysəriyyədəndir ki, indi Türkiyədə Kayser, həmən Kayseridir. 265-də dünyaya gəlib, 340-də dünyasını dəyişib. Etiqadları nədən ibarətdir Eusebusun? Mötəqiddir ki, Yunan fəlsəfəsi həddindən artıq ciddi bir gedişatdır, cərəyandır. Xüsusilə Platon fəlsəfəsinə yer verir, dəyərləndirir Platon fəlsəfəsini. Və Kelement və Origenlə demək olar paralel hərəkət edir, yəni əqidələri ilə uyğun da əqidəsi. Və hesab edir ki, Platonun dedikləri həmən əhd-i ətiqin dedikləridir. Platonun dedikləri əhd-i ətiqə uyğundur. Və belə məlum olur ki, bunu Eusebus deyir, belə məlum olur ki, Allahdır ki, Platona ilham edir. Yanaşma forması hansı keyfiyyətdir. Və Platonu dinlə tətbiq etmə cəhdindədir. Müxtəlif sahələrdə tətbiqləri var. Əlbət, Platonda da bir neçə sahədə Platona əksdir, onu da qeyd edəcəm. Amma Allah mövzusunda hesab edir ki, Platonunu dinlə tətbiq edir. Yəni, Platon, Eusebusa görə Platon ideyalara mötəqiddir və ideyalar, deyir, həmən dində Allahın təsəvvürləridir, Allahın bir elmidir ideyalar. Allahın elmindən ibarətdir ki, Allah onu logosa, kəlməyə verdi və kəlmə ilə insanlara çatdırıldı. Bu Allah mövzusunda, yəni Platonu dinlə tətbiq edir. Xilqət mövzusunda Platonu dinlə tətbiq edir və Platon Timaus traktatında xilqət haqqında söhbət edir və Eusebus hesab edir ki, Platonun Timaus traktatı eyni ilə Əhd-i Ətiqin yaranış kitabıdır. Yəni, baxın, deyir, heç bir fərqi yoxdur. Həmən məsələlər Platon da deyir, yəni bu Əhd-i Ətiqdə də deyilmişdir, yəni uyğundur bunlar.
Əbədilik haqqında məad mövzusu və nəfsin əbədi olaraq yaşaması mövzusunda yenə də hesab edirik, Platon da elə belə deyir və Platon nəfsi bədənlə ayırır, tam Aristotelə əks olaraq. Aristotel nəfsi bədənlə ayırmır, eynilik nəzəriyyəsinə mötəqiddir, Platon isə dualist nəzəriyyəsinə mötəqiddir, Eusebus hesab edir və nəfsi bədəndən ayırır və nəfsi bədəndən öncə bilir. Və təbii ki, nəfs bədən aradan getmə imkanındadır, amma nəfs aradan getmir Platonda və bu dində də belə nədir, Eusebus deyir və müqəddəs kitab da bunu təsdiqləyir. Əxlaq mövzusunda yenə də hesab edir ki, Platon Faydrus traktatında əxlaqdan söhbət edir və eyni ilə Platonun Faydrus traktatı eyni ilə Pavel'in, Rəsul Pavel'in əxlaq konsepsiyalarına tam uyğundur. Buna Eusebus qeyd edir. Rəsul Pavel'də çox dəyərli, təbii ki, çöhrələrdən biridir Məsihilikdə. Bunun haqqı demişdim, qabaq haqqında danışmışdım. Və siyasi məsələdə də hesab edir ki, Eusebus Platonuna görə Platon fəzilətli şəhərdən söhbət açır. Respublika əsərində, Qanunlar əsərində, traktatında fəzilətli və utopik hakimiyyət və dövlətdən söhbət açır ki, bu da yəhudilikdə məqbul nəzəriyyədir. Yəhudilikdə yəni dini hökumət nəzəriyyəsi ilə tam üst-üstə düşür, bunu Eusebus qeyd edir. Və nəticə itibarilə baxın, gördü ki, bir neçə məsələdə, yəni 5 sahədə Platonu necə dinlə tətbiqləndirir. Yəni, bunlar göstərir ki, tamamilə fəlsəfə və din bir növ tərkibini hansı keyfiyyətdə yaradırlar Məsihilər. Allah mövzusunda, əbədilik mövzusunda, xilqət mövzusunda, əxlaq mövzusunda və siyasət mövzusunda uyğunlaşdırır. Amma Platonun səhvləri nədən ibarətdir? Xətaları haqqında, səhvləri haqqında da bəhs açır Eusebus. Eusebus deyir ki, Platon, qabaqçılar da bunu deyirdi də, Platon maddəni əzəli bilməklə böyük səhvə düşardı. İki dənə məsələdə Platon deyir, böyük səhvə düşar olub. Bir maddənin əzəliliyi mövzusu və bir də inkarnasiya mövzusu, ki, həmən ərəblər tənasüx deyirlər. Platon hesab edir ki, maddə əzəlidir və hesab edir ki, nəfs öldükdən sonra bir xətt üzərində deyil, dairə formada əbədi yaşayacaq. Yəni, yenidən bu dünyaya müxtəlif formalarda yaşama məcburiyyətindədir. Və Eusebus hesab edir ki, bax, bu iki nəzəriyyə Platonun səhvidir, tamamilə yanlışdır. Nə maddə əzəlidir və nə də nəfs dairədə qalma məcburiyyətindədir. Nəfs düz xətt olaraq, əbədi olaraq yaşayır. Yəni, əbədiliyin təfsirində, əbədiliyi göstərdik ki, əbədiliyi Platondan alır ki, Platonu dinlə tətbiq edir əbədiliyi mövzusunda, amma təfsirinə Platondan qəbul etmir. Və hesab edir ki, və bu ona görədir ki, təbii ki, Məsihlik fəlsəfədən üstündür, Eusebus deyir, bu onu göstərir ki, Məsihlik fəlsəfədən üstündür. Platon da həqiqətləri qeyd edibsə, bu həqiqətlər Platonda naqis qüsurludur, Məsihlikdir ki, o həqiqətləri kamilləşdirməlidir. Və Platon fəlsəfəsi xüsusi insanlara aiddir, din və Məsihlik isə ümumi insanlara aiddir. Və buna görə göstərir ki, Məsihlik təbii ki, fəlsəfədən üstündür. Həm fəlsəfənin qüsurlarını tamamlayır, təkmilləşdirir Məsihlik və həm də bütün insanlar səviyyəsində və bütün insanlara uyğun olaraq tətbiq oluna bilir Məsihlik. Amma fəlsəfə və xüsusilə Platon belə deyil və bunu bacarmır. Baxın, bu Eusebusun yanaşması necədir? Mən bunları yenə deyirəm, ola bilsin şəxs bəşəxs, bəzi nəzəriyyələr, bax, təkrar eləyirik, amma
Mesihilik yani orta əsrlər Mesihilik nəzəriyyəsi belə deyək, Mesihilik abu havası və qoxusunu yavaş-yavaş siz əldə edirsiniz ki, nədən ibarətdir? Hansı məsələlər bunların qırmızı xəttidir? Hansı məsələlər bunların ciddi mövzusudur? Hansı məsələlər də bunlar manevriyə daha çox verirlər? Bunlar hamısı əsas məsələlərdən biridir. Biz Eusebius demək bu qədər kifayət edir. Digər bir Apadokiyalı kilsə atalarından biri ki Eusebusdur. İkincisi Nazianlı Grigoridir. Lahutlu olaraq da tanınır. Mütəkəllim və teoloq da tanınır. 329 və 390-cı illərə təsadüf edir. Dünyaya gəlib, dünyadan köçməsi. Ciddi şəkildə Arianistlərə, Ariusa müxalifdir. Aydın məsələdə dediyim, ümumiyyətlə, Apadokiyalılar Ariusa tam müxalifdirlər ki, həmən üçlük nəzəriyyəsinə görə. Və Grigori Ariusa müxalifdir və Arius cümləyə görə, çünki Arius deyirdi ki, İsa, kəlimə olan İsa məxluqdur. Halbuki Grigori hesab edir ki, məxluq deyil, xaliqlə eyni zatlıdır. Və dəlil nədəni? Baxın, bu çox ciddi məqamlardan biridir ki, Məsihilik sonralar hansı keyfiyyətdə öz xəttini, öz fikir xəttini hansı keyfiyyətdə davam etdirdi və bu fikir xətti sonralar tarixdə fideizmin, imançılığın belə deyə yaranmasına gətirib çıxartdı. Və Grigori hesab edirdi ki, dəlil nədir ki, biz deyirik ki, İsa xaliqlə eyni zatlıdır. Çünki biz sirr olan məsələləri, göyə aid olan məsələləri, təbiətin fövqündə olan məsələləri heç vaxtı maddi məntiqlərlə təfsir edə bilmərik. Təfsir edə bilmərik. Ona görə biz susmalıyıq, biz təbii ki, onu qəbul etməliyik, kifayət, tamam. Və əlbəttə, Məsihi fəlsəfəsini qurmalıyıq. Yəni, Grigori hesabı Məsihi fəlsəfəsi qurulmalıdır. Fəlsəfəyə əsaslanmalıyıq, amma təbii ki, fəlsəfəni məhdudlandırmalıyıq, amma öz həddində. Məsihi filosofu hədəfi bu olmalıdır ki, ən əvvəl Məsihi filosofunun hədəfi mələkut aləmi, bunların öz ibarə mələkut aləmi və qeyb aləmi və mavəraət təbiyyə və təbiətin fövqündə olan məsələləri sirr olaraq qəbul etməlidir və onu anlamalıdır və onu bəyan etmək üçün təbii ki, səy göstərməlidir, cəhd etməlidir. Amma əgər bəyan edə bilməzsə, təbii ki, onu inkar da etməməlidir. Baxın, yanaşma çox məqsədə uyğun yanaşmadır. Aydın məsələdir. Məqsəddə uyğundur. Yəni, bu barədə ki, fəlsəfə Məsihi təlimlərini çalışmalıdır, bəyan eləsin və əsaslandırsın. Amma əsaslandıra bilməsə, inkar da etməməlidir. Bəli, bu təbii ki, belədir. Bu məqsədə uyğundur. Amma məsələ budur ki, ki, davam edir Grigori və hesab edir ki, iman demək olar ki, Məsihilikdə ən önəmli mövzulardan biridir. İman, yəni sirr olan məsələlərə nisbətdə sakit və təslim olmaq. Və hətta əgər bu məsələlər ağla sığmasa da və ağla əks olsa da belə, ağla zidd olsa da belə biz məsələləri qəbul etməliyik və təbii ki, qarşılığında hər hansısa bir söz təbii ki, deməməliyik. Baxın, buradadır ki, çox cüzi bir, yəni diqqət
olunması lazım olan bir nöqtədir və belə deyir, yerdir bura. Ki məsələyə yanaşdıqda doğru və düzgün görünür. Amma məsələnin qoyuluşu, davamı demək olar ki, öz məcrasında elə bir hərəkət etmir. Yəni, nə barədə? Yəni, məsələ budur ki, məsihi təlimlərini fəlsəfə çərçivəsinə görə, fəlsəfəyə görə, fəlsəfədən kömək, fəlsəfəyə istinadən əsaslandırmalıyıq. Bu. Amma bilməliyik ki, məsihilikdə qeybi məsələlər və sirr olan məsələlər, mələkuti məsələlər, lahuti məsələlər, ona görə bəzən bu Qriqoriya lahuti, lahut yəni qeyb aləmi, nasut, dünya aləmi, termində bəzən belə ərəblər tərcümə edir, lahut yəni qeyb aləmi, ona görə bəzən Qriqoriya lahuti, Qriqoriya da deyilir. Yəni, Qriqori hesab edirdi ki, ümumiyyətlə, bəzi məsələlər qeyb aləminə aiddir və qeyb aləminə fəlsəfə ola bilsin ki, dəxalət eləyə bilməsin. Biz ona əgər də bəyan eləyə bilməsin ki, bu da doğru, amma sonradan qeyd eləyir ki, iman hər şeyin əsasıdır. Yəni, biz qeyb aləmi ilə üzləşdikdə təslim olma məcburiyyətindəyik və onu qəbul etməliyik, hətta əgər o məsələlər ağla əks olur. Baxın, ağla zidd olsa belə. Yox, bax, burada elə ki, bir əsaslı bir mövzudur ki, sonralar əlbəttə bu bəhs olunub, söhbət olunub ki, ağlın qəbul, belə deyək, ağla münasibətdə olan məsələlər bir neçə hissədən ibarətdir. Ağlın qəbulunda olanlar, ağlın qəbulunda olmayanlar. Ağlın qəbulunda olmayanlar iki cürdür. Ağla zid və ağldan üstün. Bu ki, ağla ziddi, o demək deyil ki, mütləq onu qəbul etmə məcburiyyətində. Bu mövzudur ki, hardan yaranır bu mövzu? Həmən Nikeya məclisinin, baxın, nəticələridir, təsirləridir, hiss olunan və hiss olunmayan təsirləridir. Yəni, orada Arius iştirak edir ki, İsa məxluqdur. Bunlar hesab edirlər ki, xeyr, İsa, o bilə sirdir. Əgər sirdirsə, biz onu xaliqin öz zatı ilə eyniləşdirməliyik. Və bunu, əgər fəlsəfə də təbii ki, ispatlaya bilmirsə, bunu bu formada qəbul etməliyik. Baxın, buradadır ki, bir növ görünməz formada rasionallıqdan bir keçid yaranır fideistlik cərəyanına, imancılıq cərəyanına ki, sonradan dünyada ümumiyyətlə böyük bir böyük bir hərəkatın adına çevrildi. Həm orta əsrlərdə, həm müasir dünyada da, hətta fideistlər, ekzistensializm cərəyanında olan fideistlər ki, iman gətirirəm, sonra fikirləşirəm ki, danışacaq haqqında, Augustin də, Anselm'də və s. bunlar da söhbət edəcək. Bu, hardan qaynaqlanır? Baxın, kökləri buradır. Kökləri qayıdır məsihilik dünyasında dini, vahid dini konsepsiyanın Nikeya məclisindən qidalanmasına ki, Ariusu bidət olaraq uzaqlaşdırır və İsanı həmzat və xaliqə eyni zat olaraq qəbul edir və qəbul etdikdən sonra heç bir təfəkkürü yaxın buraxmırlar. Təbii ki, heç bir təfəkkürü yaxın buraxmırlar. Halbuki fəlsəfəyə müvafiqdirlər, fəlsəfəyə də zidd deyirlər. Bunu necə bunu tərkibləndirə bilərlər? Həm fəlsəfəyə uyğunluq və həm İsanın xaliqlə eyni zatlılığa fəlsəfənin dəxalət etməməsini. Bu məsələyə ki, məsələləri bölürlər. Sirri məsələlər və qeyri-sirri məsələlər. Qeyri-sirri məsələlər təbii ki, fəlsəfənin əhatəsindədir. Sirri məsələlərə isə fəlsəfə təbii ki, dəxalət etməməlidir. Hətta onlar ağla zidd olsa da belə qəbul olunmalıdırlar. Baxın, Qriqorinin yanaşmasını mən göstərmək istədim ki, biraz elə bir vaxtı da aldım. Amma istəyirəm o formanı göstərim ki, hansı keyfiyyətdə məsələyə yanaşır Qriqori. Bu da
Digər bir şəxsiyyətdir. Biz Eusebius haqqında danışdıq, Grigori haqqında danışdıq və göstərdim ki, necə məsihilikdə necə yanaşır məsələyə. Və digər bir neçə, bəli, iki şəxsiyyət haqqında da mən danışacağam. Elə bilirəm ki, kifayət edəyərəm də. O şəxsiyyətləri keçid alsam vaxtı sonra çox alacağım. Gəlin qalsın, gələn dəfə haqqlarında söhbət eləyərik ki, biri Ulu Bazildir. Həmən Apadokiyalı kilisə atalarından biri və digəri də Nisalı Grigoridir. Ki, dörd şəxsiyyətdir ki, bu Apadokiya cərəyanının əsas şəxsiyyətləridir ki və bu cərəyan da qeyd elədim ki, Məsihilikdə vahid dini konsepsiyanı yaradan cərəyandır ki, həmin vahid dini konsepsiyada İsa'nın Nikea məclisində İsa'nın ilahi şəxsiyyətinin təyini idi. Belə ki, İsa kəlmə olaraq Allahın zatı ilə paralel və eynidir. İnşallah gələn dəfə digər iki şəxsiyyət haqqında söhbət edərik. Və indi isə söhbətimi mən burada tamamlayıram. İnşallah gələn görüşlərdə görüşmək ümidi ilə hər kəsə Allaha tapşırıram. Sağ olun, salamat qalın.